Bugün büyük gurur hissiyle diyebiliriz ki Füzuli bizimdir, Cebrail bizimdir, Zengilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçin bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşk olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Mən 8-ci sinifdə oxuyuram. Adım Nərmin Abdullayevadır. Mən bu rəsmimlə şanlı ordumuzun qartal tək cəsur olduğunu göstərmək istədim. Yaşasın Azərbaycan. Eşk olsun Ali Baş Komandanımıza və ordumuza. Qaraxıda Kəntən Orta Məktəbinin 10-cu sinif şagirdi Hacıyeva Firuzəyəm. İçin Azərbaycan ordusunun qorxmaz mərd ordularımızı, əzəl torbaqlarımızı, gözəl Qarabağı düşmənlərdən təmizləməsinə və onların murdar əllərini və vətən torbaqlarımızdan çatmasına çox sevindim. Dərsində də bunu ifadə etməyə çalışdım. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Mən Hacıyeva partner, Zülfüqar Zülfüqarov adına Qaraxıda Kənd Tamata Məktəbinin 7-ci sinif şagirdiyəm. Mən bu tədbirə 8 noyabr Şuşanın işğaldan azad olunan gününə həsr etdiyim rəsm ilə qoşulmuşam. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtdıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Mən Aysənəm. 8-ci sinifdə oxuyuram. Mənim qardaşım Səməd Abdullayev torpaqlarımızın bütövlüyü uğrunda gedən döyüşlərdə şəhid olmuşdur. Mən bu rəsmi bütün Azərbaycan əsgərlərinə, onların möhtəşəm qələbəsinə və şəhidlərimizin əziz xatirəsinə həsr edirəm. Şəhidlər ölməz, vətən ölməz. Salam, mən Zülfüqar Zülfüqarov adına Qaraxıdır kənd tam orta məktəbin 11A sinif şagirdiyəm. Möhtəşəm qələbəmizə həsr etdiyim bu rəsmdə mən Azərbaycanın bir yumruq kimi birləşməsini göstərmək istəmişəm. Yaşasın Azərbaycan, eşq olsun şanlı ordumuza. Salam, mən Göyçayırın Zülfüqar Zülfüqarov adına Qaraxıdır kənd tam orta məktəbin 9A sinif şagirdi həm də o səyyahım. Bugün mən şanlı qələbəmiz həsr olunmuş bu tədbirə iki rəsmi şeirə qoşuluram. Birinci rəsmi işim məktəbimizin 2019-cu il məzunu olmuş, 2-ci Qarabağ döyüşlərində şəhidlik zirvəsinə ucalmış, vətən uğrunda medal ilə təltif olunmuş əsgər Səməd Abdullayevin portretidir. İkinci rəsmi işimi isə Şuşanın azad edilməsinə həsr etmişəm. Şəhidlər ölməz, vətən bölünməz.